Demokratik TV internet televiziya platforması aktiv fəaliyyətə başlayır. Müstəqil YouTube kanalı kimi fəaliyyət göstərən Demokratik TV, Azərbaycanda eləcə də dünyada baş verən yenilikləri, ictimai, siyasi və sosial məsələləri öz izləyicilərinə daha peşəkar və modern şəkildə təqdim edəcək. Demokratik TV gündəlik xəbərlərlə yanaşı, maraqlı və aktual verilişlərlə, ölkə vətəndaşını qayğılandıran hadisələrə şərhlərlə və canlı yayımlarla görüşünüzə gələcək. Əsas məqsədimiz demokratik cəmiyyətin inkişafında fəal iştirak etməklə ictimaiyyətə obyektiv, operativ və qərəzsiz xəbərlərlə təmin etməkdir. Hər gün hər kəsin səsi və sözü olmağa çalışacağıq. Demokratik TV-nin qurucu rəhbəri və aparıcı siması jurnalist Osman Nərimanoğludur. İnternet televiziyası öz yayımlarını və ofis studiya fəaliyyətini Gəncə şəhər Müseyib Bağırov küçəsində yerləşən ünvanından həyata keçirəcək. Demokratik TV Azərbaycanda fəaliyyət göstərən bütün dövlət və özəl qurumları, siyasi partiyaları, eləcə də vətəndaşları aktiv əməkdaşlığa dəvət edir.